Salam əziz televiziya tamaşaçıları, əziz meyxana sevərlər. Meyxana verilişində xoş gördük sizləri. Hər dəfə olduğu kimi bu dəfə də maraqlı qonaqlarımız olacaq. Odur ki, bizi izləməkdə davam edin. Qonaqlarımızı təqdim etməzdən əvvəl təşkilatı dəstəyə görə Dekor Pərdə mağazasına öz təşəkkürümü bildirirəm. Ünvan: Qala Xiyabanı 12, telefon 055 484 78 57. İndi isə keçid alıram qonaqlarımıza. Qonaqlarımızdan biri məndən sağda əyləşən Ruslan Qaradağlı, digər qonağımız isə məndən solda əyləşən Rasif Lənkəranlı. Hər ikiniz xoş gəlmişsiniz. Çox sağ ol Ramil. Bizi verilişə dəvət etdiyin üçün mən də Cənub Televiziyasının rəhbərliyinə, bütün əməkdaşlarına öz minnətdarlığımı bildirirəm ki, bizim sənətimiz meyxana üçün belə bir şərait yaradıblar. İnkişafı üçün çalışırlar. Bütün Cənub bölgəsində salamlayıram. İnşallah ardında meyxana ilə feyziyab edərik. Çox sağ ol. Çox sağ ol Ruslan. Mən də deyilən təbriklərə qoşuluram. Bütün əməkdaşlara təşəkkür edirəm ki, bizi bugün CTV verilişinə dəvət ediblər. Ramin qardaşımıza çox sağ olun. Ruslan, elə gəlmişkən isti-isti səndən bir əl yazma dinləyək. Buyur. Vətənpərvərliklə bağlı bizim qardaşımız Mübariz İbrahimov haqqında bir əl yazmam var. Onu desəm mənə elə gəlir, lap gözəl olar. Buyur. Torpaq uğrunda ölən varsa vətəndir. Bizlərə, bunu yazıram sizlərə. Görün neyniyir qoçaq, danışıram asın qulaq. 22 yaşlı, gözəl ağıllı başlı qardaşımız var idi, Tanrı ona yar idi. Rəsimlərinə baxa baxa, gözümdən yaşa xaxa. Qələmi aldım ələ, yazım yarattım belə. Həkk olunar yaddaşa, rəhmət əziz qardaşa. İgid pəhlivan kimi, milli qəhrəman kimi. Zərrə yoxdu qorxusu, neçə ildi arzusu. Şəhidlikdi əsgərin, fikri dərindən dərin. Təyin olub tərtərə, xeyli keçib dağ dərə. İgid kamına çatdı, ola ola ehtiyatdı. Düşmənə zərbə vurdu, təkcə qırıb bir ordu. Bilə suvar balası, ürəyimizin parası. Mübariz kimi oğlan, belə də biz kimi oğlan. Keçib axşam sərhədi, gör bu oğul neynədi. Aldı intiqamımızı, Şuşalasın ağdamımızı. İşğal edəm düşmənə, vətən oğlu bir dənə. Tək döyüşdü bəs elədi, bu dünyaya səs elədi. Azərbaycan oğlu, xalqın qəhrəman oğlu. Döyüş aparıb 5 saat, güllə daraq avtomat. Boşaldıqca dolurdu, rəqibə zərbə vururdu. Kimsə də yox yanında, qorxu da yox canında. Qırıb xeyli erməni, məhv eləyib düşməni. Geri dönəmdə vətənlə, xalqın igid ərənlə. Silah açılır uzaqdan, tək döyüşən qoçaqdan. Yıxıldı səs gəlmədi, getdi nəfəs gəlmədi. İtirdi qardaşımızı, diş tutağın başımızı. Şəhid zirvəsindədir, bunu bizə Allah dedi. Yazdı ayə Qurana, şəhid olan insana. Sorğu sual yan olsun, cənnətə mehman olsun. Milli qəhrəmanımız, cənnətə mehmanımız. Getdi deyək ürəklə, Allah edən köməklə. Biraz tapaq təsəlli, bizdə olaq əməlli. Bizlərə ibrətdir bu, öyüd nəsiyyətdir bu. Hər bir Azəri oğlu, olsa əməldə doğru. Kimdir ki şəxsən bizə, güc gələ düşmən bizə. Ey igidin atası,
anamız san anası. Tut yuxarı başını, axıtma göz yaşını. İkidi qəhrəmanların, belə cəsur oğlanların. Valideyni ağlamaz, qəlbinə daş bağlamaz. Çoxları bilmirlər, şəhidlər ölmüyürlər. Daim onlar sağdılar, dünyası parlaqdılar. Vətənin ikid övladı, hər an çəkiləcək adı. Tarixə iz salıbdı, gələn nəslə qalıbdı. Oxuyub öyrənənlər, sənlə fərəhlənənlər. Oğul dağ yuqarında, bilə su var diyarında. Olub mübariz adlı, kəşfiyyatçı savadlı. Qəhrəmanlıq eyləyib, vətən anamdır deyib. Ey vətən övladları, açın qol qanadları. Torpağın uğrunda biz.